Ermənilərin 1918-ci il may ayının əvvəllərində Quba qəzasının Qanlı Dərə ərazisində törətdiyi dəhşətli faciənin 98-ci il dönümü ərəfəsində Qusarda kütləvi anım mərasimi keçirilib. Müdafiə Nazirliyi, Qusar İcra Hakimiyyəti və Ermənistanın təcavüzü nəticəsində Azərbaycanın məruz qaldığı itki və tələfatların hesablanması üzrə işçi qrupu ilə birgə keçirilən mərasim Qusardakı hərbi hissənin qarşısından start götürüb. Tədbir iştirakçıları Qubanın Digah kəndində yerləşən Qanlı Dərəyə gəliblər. 98 il əvvəl bu dərədə qanı tökülmüş din sakinlərin ruhu anılıb, Digah kəndinin sakinləri ilə geniş söhbət aparılıb. Ehtiyatda olan general-leytinant əslən Digah kəndindən olan Yaşar Aydəmirov 1918-ci il hadisələrində 16 mindən çox dinci insanın ermənilər tərəfindən öldürüldüyünü deyib. Onun sözlərinə görə bu dərədə yaşayan insanlar çəkinmədən erməninin qarşısına çıxıblar. Daha sonra iştirakçılar Qusar şəhərində Qanlı Dərə qəhrəmanlarının xatirəsinə ucaldılan abidəni ziyarət edərək əklil qoyublar. Mərasim Qusardakı hərbi hissədə dəyirmi masa ilə davam etdirilib. Şalə Bayramlı, Emin Kərimov, Səs TV, Qusar. Müzakirəsiz üçün bura dəyirmi olaraq.